Oyda, oyda, qrafikayla zadla. Gözün gözümü bir dən belə saxlayacağım. Mən də maşın sürmək istəyirəm. Uy, bu ya. Deməli, şişsi bir nəyə, qımızı geyinəyə, ay Allah. Gəl sən nəməz, gəl. Yansan kızımıza apar, şişsi. Duxulamaq. Duxulanmaq yadından çıxmasın. İsrailə dəstək, bizdə boykot yox. Abunə olaq, like ataq, koment yazın, abunə olun. Açkimizi də ayarladıq və Əbdülmazi kimi taxt. Allah bu düşür, sən də adıma deyərlər Mazisən. Dava getdiyik. Xam qız, diqqətlə. Qız bilər, telefonum evdə qaldı. Nə? Telefon. Ağız vasısın, get götür, get. Üzrə sayın, dostlar. Benim kamerama ol. Həyətimizdə bu, bizim kolbostan əkmiş ya buraları. Vay! Vay! Nə qarşın? Söykənmişəm qarşın. Qışla! Qışla! Bugün sizlərlə maşın almışam. Dava çevir. On it all, I won't leave a breadcrumb. Bitch, what I thought a nigga said some. Thought a nigga said some. Hə, bəylər, maşınımız budur. Bu nə maşındır, mənim daha önce qədirmişsin. Nə, sən tezdən başlattır, tezdən başlattır. Hə, danışın. Ya, sağ mı deyişim? Mən Santiqo, Nizad. Tezə maşını almışıq. Nədir maşın markası zadlar, Nizad? Mercedes, Keşka. Keşka deyəşən yoxdur. Yəni, maşınımız C200-dür, 95-ci ildir. Budumanın da ayağımı yerdən götürsün, nə belədir. Yüksək texnologiyadan dolatılıb, eleqansdır. Elə bir özəl bir sistemimiz də var ki, gəlin sizə onu da göstərək. Maşınımızın 95-ci illər, gör necə yaradıblar, bunu gör. Buradakı əsas qanun odur ki, sürücünü həmişə musiqi çaşdırır da. Məqsəd odur ki, sürücü maşın sürərkən mahnəyə qulaq asmasın. Mahnı nə üçündür? Dincələndən sonra hər hansısa bir vibe olmaq. Maşında yüksək texnologiyalı istilik sistemi var. İstilik sistemin əsas səbəbi, təməl səbəbləri Turaldan yerər yəni. Turaldandır, bəli, onu deməyəcəm arasındandır. Bəli, akkumulator, xodduyruq, hər şey qaydasındadır. Hər şey. Zəhmət olmasa maşını çəkə sərdirsiniz. Hər şey qaydasında, radio qoşulsun. Bəli, işləyib. O, qaydası budur. Bu, eleqans modeli. Eleqans. Onu eleqans kimi bağlamalısın. Bax, belə. Tutdun mu belə? Neyse, olayımız nə idi? Bütün fikir dağınıqlığı yaşandı. Yəni ki, qabaq qapılar açıq olanda anca maşın maytofonu elə işləyir. Nizad burada, anca maşın maytofonu elə işləyir. Səs 015-dədir. Elə qoydum ki... Qoydum ki, o da düşsün. Faşist. Ay, faşist. İndi qoydum. 1.99 görsən. İndi qoymuşam bu arada. Arxa solumuzdakı özəlliklər göstərək. Gəl, gəl. Özüm maşın alverçisi çəksən. Qaqaq, bu maşın deməli, eşitdən var. 2 dənə detal verəcək. Bu maşın hər şey yerindədir. Bax, külqabımıza kimi var ha, kül... Baxma, 95-də ha, külqabısına kimi. Heç nə yox. Gət bura, gət. Bax. Kraskası, tərtəmiz. Gəl mən sana söz. Öyüdü 2 dənə uşağım, zarsa. Dədə maşını satma, dədə maşını. Çıxartdım bazara helə-belə yoxlamağa. Bu arada 8000 almış. Pezevent kimi də geyinmişik, piyasamızda yapırıq. Tərin suyun içindəyəm ola bilər. Bu maşında, hani benzin azaltma işləmir, o qədər də şey deyil də. Bu arada maşın 5 dəqiqədir görür bu. Hibrid. Benzin 95 premium alır da, səfələm rəmizə bu. Yəni o qədər. 98. Hə, 98. Kəsmir. Tutul bir dəstəkir. The gang is where. Nəqədər Ford Paco-da fırlanan bəzi qızlar var ki, bu maşının yanında çəkiliş eləmək istəyirlər. Özüm kapotuna uzanırlar, kapotuna uzanırlar. Bu maşını reis, anlamın uzanı, qara sıxırın gözüdür. Çək reisi sən. Ay, sən nə olsaq, vicdansız. İndi bir dənə sürüş testi zad eləyəcəyik, hamısı öz qaydasında, hamısı öz yerində. Oradan çıxırıq gedirik bir dənə Moykaya, şişir. Nə gedir? Amma nə gedir? Maşını bir dənə səhv vəziyyətdə gətiririk. Ondan sonra da qara sıxırda bir yerə maşınımızı saxlayıb. Siyah, taşaq muhabbet. Pardon, uşaqlar, oluşum. Ayağıma yeni nakolka dətdirmişəm. Bunu da Vaga inib. Vaga, Tato Zeynalov. Buradan da onun salamlarımı verəm. Nə olub? Keçin maşına, doluşun.
Qara çıxıram manatdan. Kəmərimizi taxırıq. Bütün qaydalara riayət edirik. Çox civadır. Gəl səsə bax. 5-8 turbo. Səsə gəlin gənclər. Ya qazımızı da verək. Maşın dağılmadı. Maşının motoru 4-8-dir. Maşın 5-8 aldı çünki rüzgardır. Sen əzabı deyil. Rüzgar deyə var. Ooo, məktəb. Maşın saxla. Ma. Ooo. Təpəsi, təpəsi. Dağılları təpəsi. Ooo. Ərri. Yo, utanma, hep driftsa da gəlsə, farsaj ver. Ya, oxuyun da, bəşdən bir də mazlı oxuyun. Pedro, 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 Pedro. Pedro'dan önəmə, de Santa Fe. Santa Fe. Tük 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 istərini, bağlamamam birini. İzad. Reis baxır. Tamam, ey, çək, çək. Ey, çək. Okey, yığı reis baxır. Allah reis baxır. Bir də qırmızı ışığa baxın, ha? Qırmızı. Doldurmuş ama tamam. Tamamdım, zan reis. Ha, qayda edin, qalma. Bugün kimi adam oturur be yağımızı, bölməyə basın, niyə deyə bilməliyik? Qaraçıxurun gözəlliklər, çək yağımızını, çək. Quranan da olsun, gorumuzu aparmayacaq, bəyən, çək. Bir yəni, gövşəməyim var, bax. Mən arxadan qəşəyə bir yəni pozisyon var. Yox, yox, yaxşısan. Sürsür cabir yollar sənindir, nolan ki seviyyəsi sənə zor yaraşır. Bütün zaman... Mən gecələm, bilirəm, bari yollar. Bəs sən zədə nə fikirlərsən gedmək haqqında? Maşının gedməyi, maşının benzin nasosu dəyişilməlidir. Maşının zastunkası yulmalıdır, farsunkası yulmalıdır. Yəni maşının gedməyi, yəni bunları da nəzərə alsan, it kimi gedir yəni, mən necə. O da. Nasıl TikTok videosunda görmüşsən, ha? TikTok videosundan görməmiş, amma bir dəqiqə düşündüm. Neyse, futbolun nə vaxt oynuyor, yox? Gəlmə. Maşına gedirə maxtan. Oradan nə pis oldu, sən sürdün. Oyda nə pis oldu, be? Belə. Hayda, nəfis oldu mey? Çıxdı. Burasına bax, təncə gəl lan. Burası gəlmir ki. Niyə? Prank. Əldi. Niyə ki? Niyə gəlmir, ə? Fikrim yoxdur ki. Söz deyəcəm, ə? Ək, qarası... Qaraçıxurda həqiqətən inkişaf var. Qaraçıxurda inkişaf var, ə? Qaraçıxurda icra başçısı olmağa namizət satsın. Nəyi və lazımdır? Ay, yox ki. Mən şəhərdən gələn adamım, mən şəhərdən gələn adamım. Şəhər burar, şəhər də buradır, kənd də burar. Bura kənd diyorlar. Kənd zat deyil, bu iyiçək dağlarıdır. Bu iyiçək dağlarıdır. Gələn qəsidən çıx su olamı. Onda araza verəm də. Yetişim, bura bir də var. Məndə heç heç. Kamaz oldu. Ondan izlədə o sualı verirəm sənə. Bundan bir 10 ildən sonra it kimi maşın alsan, bu maşını satarsan... Yox, bu maşını da görmə aparacaq. Lazia, məsəli tıralar. Sən niyə arxada Lazia ilə bir sürə hakim olsun? Aynı. Gəl bura, gəl bura, gəl. O kimin dirsəyinizidir. O sənin dirsəyinizidir. Bıttık kimi, mıttık kimi çıxın oradan. Ayxın zəngə. Mat qoyuram. Bəndə nömrəsini də göstər, sağ ol. Nömrəsi üçün. Eskort Bakuda paylaşacağam. Gə girəy də marketə. Bir nə belimiz hər suyunu. Antigo, siz sual var. Buyurun, buyurun. Bu maşını təxmini neçə ilə dəyişməyi planlayırsınız? Bu maşını inşallah Allah ömür versin, həm 70-80 yaşına vaxt ölsəm onda. Gördüyümüz kimi pəncərələr özü bağlılar. Elegans. Baxın, heç bir maşında bu sistem yoxdur. Maşınlara gəldiyin qardaş. Belə eləyirsən, oğruyursan, gedirsən. Buna bax bir dənə. Bu gözəlliyə bax bir dənə. Bax. Çıqqıladın. Adətdən var çıxır. Texnolo gedirəm. Bağladım mı? Uça. Bura girəm, bu açılsa, bu açılsa mən də kişi deyiləm. Deyəsən, deyəsən. Mən Melisə desə güvənirəm. Allah haqqı, çünki bu maşın Almaniyada ən yaxşı maşındır. BMW yaxşı deyəndə kiçik. Salam əleyküm, necəsiniz? Salam əleyküm, necəsiniz? Yersiz diqqət çəkir ya bu arada. Tam bizə bax. Uşaqlar, gəlin sizə sürücünü göstərin. Diqqətlə baxın. Bu oğlan sürür də, bu oğlan sürür. Maşının qapısını vura bilərəm, düzdür. Amma mən də sürürəm. Sürürəm. 100% sürürsən. Bu nömrəni yadda saxlayın. Çox dəli utarım, ictimai içində ilk dəfə dəbiyyətlə çəkirəm. Bəli, mən stəkan qoymuşam, hə. Hamı bizə baxın, ey, Quranla qanımınız aldım. Adam benzin, mən də verirəm. Mən varlığım bəstəm. Utanıram, yaxşı da. Orada illərin kameramanı var. Maşını sevmək lazım. Maşını buralandırsa sevmək lazım. Maşını sevmək lazım. Yox, maşını sevilmək üçün. Abrisovkasını mən dəyişdirmişəm, ha. Cibimizdən pulumuzu qoymuşuq yəni. Bu həyatda, bu həyatda iki şey var ki, onu bəziləri...
Bəziləri sevir. Biri qadındır, biri maşındır. Qadın da sevilmək üçün də maşındır. Salam əleyküm. Əncət bu niyə gətirdin nə videoya? Özü dedi də gəlin. İynə alıb da, xayfın iynə alıb. Allah bilir bu videonun 10 min izlənməsi var. Dayı, dayını görmüşəm. Dayını kəsmişəm. Dayını kəsmişəm. Salam əleyküm. Salam əleyküm. Yaxşı da. Nə? Qolunun tüklərini də qırdı. Ama bu nəyə qutub sən, ca? Zor diyor. Ya. Salam ver. Yox, yemə deyil. Başlatmaq. Yemə. Bir salam verəkim daha. 10 neçə yaş var arxada hamıya salam verən belədir. 15. İt var. İt var. İlk dəfə it görən köylü. Olmazam mən? Allah saxla. Məllim, ara gəlirsiniz, aparım. Ora. Sağ olun, Əli. Allahın dostu, ay sana vicdan başqa şey. Yorulmayasın, ha? Ay Allah, belə bu ölkəyə bu adam kimi 10 milyon dənə vətəndaş olsa, Quranın dostu batmaz bu ölkəyə. Quranın dostu məhv olar. Bəlkə burada saxlayasın, it şey çək. Mən 50 dəfə dedim, nə o, burada saxlayaq da. Mən onda özümə sürürəm, əgər bizi görürsün. Tural bir də videolarda iştirak eləməsin deyənlər kommentlərdə bildirsin. Qaraldı ya, yüngül qaraldı. Bu arada qapqaladı ya. Bu arada zil qaradı ya. İki kelime ediyor, sonra yine susuyor. Verməcə sənə sütləsin. Belə youtuberu, belə youtuberuna Allah canını sağ eləsin. Kameramanımız içir. Kameramanımız ən işlik sənəliyə çapıyır. Qoku çöçünə kimi is... Ay səni... Orhan bir də videolarda iştirak eləməsin. Orxan bir də videoda iştirak eləməsin deyəndə kanala like atıb abunə olmağı yapma. Ay Allah. Toyuq deyə, hinduşka deyə bu. Gedək onda bir dənə moyxaya. Arxa çox əyildi yəni. Çox əyildi, çox. Arxasından qaldırıb ata bilməri yora. Belə tutulur. Atdı. Əgər o məni hal-hazırda eşidirsə və nə ilə gəl ki o məni eşidir? Eşin, biraz qoy canına çəksin. Biraz canına. Bu yolda dönənlər oldu mum gibi sö... Hadi sən qəsələ. Heç başlayasan silməyə. Heç başlayasan dostum yavaşdan. Gəldi bu arada futbol stadionuna. Şaqa. Burası 20 qəpiyə 50 qəpiyə eləyir amma özü yaxşı. Arxada niyə Laziyanın üstünə vakim oturmusun? Əsəbimə toxunursun sən məmə. Bu arada burada yuxarı niyə Qalatasaray şəkildi? Qalatasaray şəkildi deyil birincisi. İstanbul komandasıdır. Dəstiyev yollaşım dəstə osturmuşdu. Qız idi. Bu demək deyil ki, o qız pis qızdır. Necə osturmuşdu? O quş işləyəndir. Dəstə oturmuşdu, birdən-birə ayağım belə qaldırdı, belə də pıq elədi. Ondan sonra saldı, hamı da eşitdi. Bəxtdən o an hamı susdu da yəni. Heç kim səs çıxarmadı, ingilis dil dərsində. Yəni bu açıq danışıq, bu təbii bir şeydir. Yəni hamı osturur da, prosta indi ola bilər səhv yerdə eləyib də, amma hamı eləyir də. Yəni osturur ha. Yəni yox, belə məsələn. Ya belə yəni tutaq ki, o bu dəqiqəni deyərsən ki, əşi o qızı almaram zətn. Alacağımız qız da ostur. Mən onda yəni bir osturaq üzrə bir diskussiya aparmaq istəyirəm. Yəni osturmaq ümumiyyətlə təbii bir şeydir. Yəni hər insan ostura bilər də. Amma məsəl üçün yumurta yemisənsə səhər süd tezdə. Yumurta bilməzsən. Yox. Ostura bilməzsən. Yox, yumurta yemisən deyə ostura bilməzsən. Ostura bilməzsən. Osturmağa zapret qoya bilməzsən. Onu osturan gecə tövbə yox. İyi hopur düz deyir. Məndə koja deyir. Məndə həpəcə iyi. Oturacaq belə deyəcək. Sə turalcə sənə siktir eləyə neftçilərə. Harcı, sən də arası gəyirsən. Oy belə. Çək stadionu. Yaxşı bir şeylər qoş, yoxdur. Səs ver. 2018-ci ilə alıq. Yaklaş olarak bu değil. Ama kamera olarak bu değil. Güzel yaklaş.
Ay billa. Kızı çekme, ne bana bir beslem etme. Koyamam asla. Arabanı sür soyuq. Maşınını sür soyuq de kabırda. Allah usta. Büyük bas oldu. Büyük bas verin. Bak da şampmaz bakın bakmaz. Hadi yapmayın. Eti atıp pas yerler. Bu man to needs a job. Bu man to needs a job. Bilirim, bilirim. Bir kapın açıldı deyir. Hələ simendə deyirlər, hələ işdə deyirlər. Ay Tural, bu transların simendə içə də başlayır. Baba, belə deyim də, gecən saat 2-də başlayırlar. Bizdə mənim qarşı var, saat 1-də başlayır. Dostumdur, tanışındır. Hala tanışdı da, indi sən şey eləmə. Mənə bak, metro yanında saxlayacam Astorkada. Şey düşüb gedəcəksən ha. Saniyə itirə bilməri yox. Sənə. Naxalı düşüb, misyon. Mən burdan sağollaşıram, kamera mənə tut da. Sağolaşıram, özünüzə yaxşı baxın, videoya like atın, like atın, mən niz atın. Davay da düşdü abi, abi gedə gedə. Adios. Düşdü ki adios, amigos. Serio. Ay, belə yaxşı hırdanı mı atan var? Hırdanı mı? Etsə də bəylər, onda yavaşdan sağollaşaq. Ben çok beni bir göndermek istiyorsan like atın. Katta geçsin baba. Maşınlarından alın, sizde ekonomik skalayı öncelerinizden kazanın. Video kardı.